Siz qədim zamanlarda adamlara qətl etmə, kim qətl edərsə mühakiməyə məruz qalacaq deyildiyini eşitmisiniz. Mənsə sizə deyirəm ki, qardaşına hirslənən hər kəs mühakiməyə məruz qalacaq. Kim qardaşına axmaq deyərsə, Ali Şuranın hökmünə məruz qalacaq. Kim qardaşına səfih deyərsə, cəhənnəm oduna məruz qalacaq. Buna görə də qurbangah qarşısına qurbanını gətirdiyin zaman yadına düşsə ki, qardaşının sənə qarşı bir şikayəti var, qurbanını qurbangahın qarşısında qoy, ged əvvəlcə qardaşınla barış və ondan sonra gəl qurbanını təqdim et. Səni ittiham edənlə yolda ikən tez razılaş ki, o səni hakimə, hakim də səni mühafizəçiyə verməsin və zindana atılmayasın. Sənə doğrusunu deyirəm. Axırıncı qəpik quruşunu verməyincə, oradan əsla çıxmayacaqsın.